Şəhid general-mayor Polad Həkimovun yaşadığı binada təmir işləri görülür. Mediapost xəbər verir ki, Sumqayıt şəhəri 13-cü mikrorayon ərazisində yerləşən 43-cü binada təmir işləri başlayıb. Polad Həkimovun yaşadığı həmin binada dünəndən başlayan fasad işləri davam edir. Qeyd edək ki, Polad Həkimov Sumqayıtda anadan olub və o, İyulun 13-dən 14-ünə keçən gecə Azərbaycan-Ermənistan sərhədində Toviz istiqamətində gedən döyüşlərdə şəhid olub.